Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı Bakı İslam Universitetinin Tələbə Gənclər Təşkilatının təşkilatçılığı ilə və bir sıra digər ali təhsil müəssisələrinin tələbə gənclər təşkilatlarının iştirakı ilə Milli Mənəvi Dəyərlərimiz Azərbaycan Gənclərinin Gözü ilə adlı gənclər konferans keçirib. Tədbirdə ilk olaraq Azərbaycan Respublikasının dövlətini səslənib. Konferansı açıq elan edən Bakı İslam Universitetinin kafedra müdürü, siyasi elmlər üzrə fəlsəfə doktoru, Beynəlxalq Təhsil Akademiyasının yeganə Azərbaycanlı müxbir üzvü Elvin Talşanski konferans iştirakçılarını salamlayıb. O, milli mənəvi dəyərlərin çox mühüm mövzu olduğunu və gənclərin bu məsələdə elmi və dini baxımdan maarifləndirilməsinin vacib olduğunu qeyd edib. Tədbirdə çıxış edən Mənəvi Dəyərlərin Təbliği Fondunun icraçı direktoru, ilahiyyat üzrə fəlsəfə doktoru Mehman İsmailov və Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının Elm və Təhsil Departamentinin direktoru Əzizə Nəçəbova gənclərin maarifləndirilməsi işinin aparılmasının mühüm və strateji istiqamətlərdən olduğunu bildiriblər. Sonra söz gənclərə verilib. Tələbələr öz məruzələri ilə konferans haqqında fikirlərini bildiriblər. Çıxışlar bitdikdən sonra mövzular ətrafında müzakirələrə yer verilib. Daha sonra tədbirdə fəal iştirakına görə fəal gənclər Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının diplomları ilə təltif edilib. Sonda Milli Mənəvi Dəyərlərimiz Azərbaycan Gənclərinin Gözü ilə adlı gənclər konferansının iştirakçıları xatirə foto şəkili çəkdiriblər. Qeyd edək ki, konferansın keçirilməsində əsas məqsəd Azərbaycan xalqının formalaşmasına təsiri böyük olduğu kimi, milli dövlətçiliyimizin möhkəmləndirilməsinə də xüsusi rol olan milli mənəvi dəyərlərimizin gənclərə aşılanması, dövlətin hər cür resurslarından səmərəli istifadə yolları ilə formalaşdırmağa çalışdığı başlıca dəyərlərin gənclərin həyatlarının bütün sahələrində tətbiqinin təmin edilməsi, həmçinin onların dini cəhətdən maarifləndirilməsi, milli mənəvi dəyərlərinin daha da artırılması, xalqımızın mənəvi dünyasını zənginləşdirən, tariximizi və mədəniyyətimizi ucaldan, birliyimizi təmin edən milli mənəvi dəyərləri qoruyub saxlamaq və gələcək nəsillərə ötürülməsində gənclərin rolunun vurğulanmasıdır. Cəbrə Məmmədov, Ceyran Əsgərqızı, Cəlil Rəcəbli, Səstəvə.